Patriot deyirken əksəriyyətin ağlına Mel Gibson patriot filmi gəlir. Filmdə cəsur, vətənsevər bir obraz alınır. Amma bura nə Amerikadır, nə də biz Mel Gibson. Ona görə gəlin ən yaxşısı Azərbaycandan danışıq. Bəs Azərbaycanda bu vətənsevərlər patriotlar kimlərdir? Gəlin onları daha yaxından tanıyaq. Övladına ilk hava yaman soyuqdur, ermənilər toyuqdur şeyin öyrədənlər. YouTube'da kommentlərdə Azərbaycan dilində ermənilən var yoxun söyənlər. Azərbaycan sərhədin bir bazı keçən kimi dolma və sarı gəlin davası edənlər. Photoshopda Sarkisyan başına it oynasanlar. Dortmund qəbələ oyununda futbolçu Mıxtaryan adını çəkməyənlər. Gürcüstan və Rusiyada erməni fahişələrindən Qarabağın qisasını alanlar. Gənclərin əyləndiyi videoların altında elə yaxşı oğlansan ilk Qarabağı al kimi kommentlər yazanlar. Azəri sözünə xüsusi aqressiyayla yanaşanlar. Axmaq. Azəri yox, Azərbaycan türkü. Özünüz artıq anladınız. Əskərlikdən yayındığı halda sosial şəbəkələrdə Qarabağla aid paylaşım görəndə Qarabağa könüllü ordusu yığanlar və s. tiplər. İndi isə bu vətənpərvərləri qoyuruq bir qırağa. Son günlər dünyada baş vermiş terror hadisələrindən sonra Azərbaycanda bir qrup yeni vətənpərvərlər dəstəsi peyda olmuşdu. Gəlin görək bunlar kimlərdir. Bunlara baxıb, Fransada 2-3 nəfər terrorda ölüb deyə durub Fransanın bayrağını profillərinə qoyub. Fransanın tərəfi tutmaq elə erməni tərəfi tutmaq kimi bir şeydir. Fransa bilmirdi, güya Erməniyə tərəf duranda sabah onda belə hadisələr baş verəcək. Sosial şəbəkələrdə bəzi insanlar öz dərdlərimiz qala-qala Fransanın dərdinə şərik çıxır. Bəs bizim Qarabağ boyda dərdimiz var. Bəs niyə cəbhə xəttində şəhidlər verəndə onları ağlamışsınız? Niyə profil şəkillərinizi dəyişmirsiniz? Niyə onları almırsınız? Nəyi? Deməli, dünən cəbhə xəttində yenə şəhid vermişik. Mən istəyirəm Facebook yazım, bəlkə hamımız bir olaq bəs profi şəkillərimizdə. Yox, onda erməni sevinəcək. Düşmə sevinməməlidir. Qardaş, düşmə sevinməməlidir. Bəs biz nəsə eləməkdir? Onda heç olmaz ki, sabah gedək, bir yerdə gedək, əsgər ömrlərinin son aksiyasına qoşulur. Siyasiləşdirmə də, mehman. Bir misə mən siyasiyyətə qarşıma, qardaş, siyasiləşdirməyin də bunda. Vallahi, nə deyim, yaxşı. Bəs əslində bu cür vətənpərvərlər nəcə düşüncəyə malikdirlər? Bir qızı sevgisi bıçaqlayır. Üzülürük, qınırıq, belə vətənpərvərlərlə gəlib kommentlərdə başlayır ki, Allah bilansı yuvanın quşudur, yaxşı olmayan o belə başını kəsirlər, yaxşı qız olsa oğlanla danışmazdır, tipli kommentlər yazırlar. Bina yanır, insanlar ölür, matəm tələb edirik, müxalifətsiz deyirlər, qara qüvvələrə işləyirsiz deyirlər, neft akademiyasında terror olur, anım günü tələb edirik, xarici qüvvələrə işləyirsiz deyirlər, siyasiləşdirirsiz deyirlər. Mən belə başa düşürəm ki, zalimin tərəfində olmağın dövrü gəlib artıq. Kimdə bu vaxtı? Buyur, qardaş. Salam eləkim. Eləkim, əsələm. Mənim siz Azərqazdanlara hət edirik. Qardaş, bu qazın pulunu ödüyün də. Azərqaz nədə o kişi? Azərqaz nədə? Azərbaycan türkü qaz.